Salam əziz şagirdlər və müəllimlər. Kimya din test toplusu birinci hissə. Oksidləşmə redüksiya reaksiya tənliklərinin əmsallaşdırılması mövzusunda sonuncu, yəqin ki sonuncu test izah videomuzdur. Bundan əvvəlki test izahlarında 12-ci sualdan başlayaraq oxşarları buraxmaq şərti ilə 83-ə qədər 83 də daxil izah eləmişəm. Yəni kanalda həmin videolar açıqdır, hər kəsə açıqdır. İstəyən axtarıb tapıb izləyə bilər. Və biz 84-cü sualdan davam edirik. Deməli, oksidləşmə dərəcələrimizi yazaq. Baryum müsbət 2-dən, burada xlor 0. Baryumu niyə yazdıq? Baryum heç dəyişmir. Baryum sabit oksidləşmə dərəcəlidir. Birləşmələrin tərkibində həmişə müsbət 2 göstərir. Yəni, ümumiyyətlə, berilyum, magnezyum, kalsium, strontium, baryum, sink kimi elementlər bütün birləşmələrində müsbət 2 oksidləşmə dərəcə göstərir. Xlor burada, bax, burada mənfi 1-dir. Burada tapmaqda çətinlik çəkirsinizsə, bunun əmələ gəldiyi turşunu düşünün. Xlor O3 qalğansı turşudan gəlir, H-xlor O3-də. H-xlor O3-də xloru tapmaq çox sadədir, asandır. Müsbət 5. H-xlor O3-də xlor oksidləşmə dərəcəsi nədirsə, onun bütün duzlarında, yəni belə çöldə mötərzdə indeks olsun, olmasın, neçə olur olsun, fərqi yoxdur. Xlor burada müsbət 5 oksidləşmə dərəcə göstərəcək. Və balansımızı quraq. Xlor 0-dan, xlor müsbət 5-ə gəlir. Bu ikini burada nəzərə alaq. 10 elektron keçidi var. Xlor yenə 0-dan, xlor mənfi 1-ə gəlib. 2 elektron keçidi var. 5 bura, 1 bura atacaq. Deməli, sağ tərəfdə xlor mənfi 1-in qarşısına və bunu əmsalında nəzərə alaq. 5 atacaq. Xlor müsbət 5-in qarşısına 1 atmalıyam, amma əmsalında 2 olduğu üçün 2 atıram. Buna oxşar bir reaksiya həll eləmişdi. Bu indeksində var, çox-çox özür istəyirəm. Bax, burada indeksində var, elə bu 1 saxlayacaq. 1 saxlayacaq. Çünki indeksində 2 var, baxın. Görsünüz, olmasaydı, bəli 2 atardı ora. 5 burada, 1 burada, 6 baryum atomu bərabərləşdirmək üçün bura 6 yazırıq. Xlor atomları 2, bu da 10. 12 olduğu üçün burada 6 yazırıq. Hidrogen 6, 2-nin 12 olduğu üçün burada bir 6 yazacaq. Və reaksiyamız əmsallaşdı. Bizdən nə soruşur? Və belə verib 1, 2, 3, 4, 5 test toplusuna belə verib. Deyir ki, oksidləşmə reduksiya reaksiyasında əmsalı 6 olan maddələri göstərin. Əmsalı 6 olan maddələr 1-ci maddə, 2-ci maddə və 5-ci maddə əmsalı 6-dır. Hashtag 5-ci sual həmin tipdədir. Onu özünüz yaza bilərsiniz. Biz 86-cı suala keçid edirik. Dərəcələrimizi yazayıq. Xlor burada müsbət 5-dir. Gəlin mənfi 1-ə. HCS də kükürd mənfi 2-dən gəlin müsbət 6-ya. Xlor müsbət 5-dən, xlor mənfi 1-ə gəlib, 6 keçid var. S mənfi 2-dən, S müsbət 6-ya gəlib, 8 keçid var. Verilən və alınan elektronları bərabərləşdirmək üçün, bunları hər ikisin 18-ə, yox, 18-ə gətirəm, 24-ə gətirə bilərəm. Buranı 4-ə, buranı 3-ə vururam. Xlor mənfi 1 üçün 4, H-xlor 4 olduğu üçün burada bir 4. S 3, H2S o 4. 3 olduğu üçün burada bir 3. 4, o da 6. 10 dənə hidrogen sol tərəfdə var. 4, o da 6. 10 dənə hidrogen sağ tərəfdə var. 12 oksigen solda, 12 oksigen sağda var. Deməli, oksidləşdiricinin əmsalı 3-dür deyir. Oksidləşdirici, oksidləşmə dərəcəsi azalan atom idi. Oksidləşmə dərəcəsi azalan xlor müsbət 5-də əmsalı 4-dür. 1 səhvdir. Reduksiyacinin əmsalı 3-dür. Reduksiyacı oksidləşmə dərəcəsi artan atom idi. Artan kükürtdü, əmsalı 3-dür. Bu 2 düzdür. Və reaksiya tənliyində bunları A, B, C, D deyib bunların əmsallarına. Deyir A plus B bərabərdir C plus D. Bəli, buradan görürük ki, 4 üstə 3, 4 üstə 3, yəni düzgündür də. Üçüncü də düzgün olacaq. Və deyir ki, reaksiya konmutasiya tiplidir. Konmutasiya tipli deyil, bu molekullar arası tiplidir. Konmutasiyada iki eyni dərəcədən
Daha doğrusu iki eyni element başka-başka maddelerin tərkibində olurdu. Müxtəlif dərəcələrdən bir dərəcəyə gəlirdi. Bir maddənin tərkibinə gəlirdi. Amma burada dəyişənlər ayrı-ayrı atomlar və ayrı-ayrı molekulların tərkibindədir. Ona görə bu molekullar arası düzgün cavab 2 və 3 olacaq. Burada 87-88-i özü çox rahat əmsallaşdıra bilərsiniz. 89-cu tipə baxaq. Əslində bu da sadədir, amma yazacağım bunu 0, mənfi 2. Azot mənfi 3'dən azot N2 sıfıra gəlib 2 bura 6 keçib. O2 sıfırdan O mənfi 2'ye gəlib 2 bura 4 keçib. Bərabərləşdirmək üçün 12'ye gətirsəm 2, 3. Azota 2 atsam bura 4 oldu. Hidrogen 12 oldu. Bura 6 atacağım. Oksigen 6 olduğu için bura bir 3 atacağım. Ve ne soruşur? Sağ tərəfdəki əmsallar cavab 8 olacaq. 90-cı sualı biz yazmışıq. 90-cı sual amoniakın katalitik oksidləşməsi 24-cü sual tipdədir. Onu özünüz yazarsınız. 91-ci sualı da bundan əvvəlki test izah videolarında yazmışam. Yani indi xatırlamıram konkret hansı nömrədir. Amma ki, dəqiq yazdığımı bilirəm. Keçirik növbəti suala və 67. 91-ci sual 67 tipdədir, eyni sualdır. 92-ci suala baxaq. Bu 2018-in qəbuluna düşüb bu sual birinci qrupa. 0-dan müsbət 2-yə, müsbət 6-dan müsbət 4-də gəliş var. Deməli, dəmir 0-dan F2 müsbət 2-yə gəlib. 2 bura attıq. 4 elektron keçidi var. Bağışlayın, bu 3'dür. 3. Müsbət 3'e gəliş var. 6 elektron keçidi var. S müsbət 6'dan. S müsbət 4'e gələrək 2 keçid var. 3 bura 1 bura atırıq. Dəmirə sağ tərəfdə 1 atsaq 2 dəmir oldu. Kükürt S müsbət 4'e 3 atsaq. 3 bu da 3. 6 eləyəcək. H2SO4 4'e 6 yazdıq. Hidrogenə 6 yazdıq. Oksigen bərabərləşdi. 24 solda var. 12 o da 12. 24 sağda var. Və bizdən nə soruşurdu? Reaksiya məhsullarının əmsallar cəmini x deyib. Reaksiya məhsullarının əmsallar cəmi 1, 3, 6, 10 eləyir. Oksidləşdiricinin əmsalına y deyib. Oksidləşdiricimiz oksidləşmə dərəcəsi azalandı və bu S müsbət 6-dakı kükürtdü, 6-dır. Y bölü x vur 100 deyir, soruşur daha doğrusu. 6 bölüm vur 100, 60% edəcək. Və 94-cü suala baxırıq. 94-cü sualda mangan müsbət 2, qurşun müsbət 4, qurşun müsbət 2, qurşun müsbət 2, mangan müsbət 7. Mangan müsbət 2-dən mangan müsbət 7-yə gələrək 5 elektron keçidi baş verib. Qurşun müsbət 4-dən qurşun müsbət 2-yə gələrək 2 elektron keçidi olub. Yəni bu ikisindən hansına görə yazırsınız yazın. Heç bir fərqi yoxdur. Deməli, 5 bura, 2 də bura atdıq. Və keçən video izahlarda da, elə deyəsən bu sual idi. Daha yazdım, onun üçün yazıram. Dərəcələrini artıq yazmışam, onun üçün yazıram. Bu sualın izahını vermişəm. Bu sual 26-cı sualdır, bunu izah eləmişəm. Demişdim ki, bir element bir vəziyyətdən iki eyni dərəcəyə ayrı-ayrı maddədə gələrsə, əmsallar sol tərəfdən atılmalıdır. Yəni, qurğuşun üçün tapdığım 5, mangan 2. Manganım 2 dənədir, burada bir 2 atıram. Baxın, bura qurğuşuna 5 yazdım. Gəlib bunları hələ saxlayıram. Niyə? Hansına 3, hansına 2 atacağım və yaxud ola bilə birinə 4, birinə 1 gələr. Ona görə, hələ bilmədiyim üçün onun, hələ digər elementləri azaltmağa başlayaq. Baxın, burada SO4 dəqiq bəllidir artıq. Ona görə burada bir 2 atsam, aydın olur ki, 5 olmaq üçün bu qurğuşuna da 3 yazılmalıdır. Nitrat qrupu 6 dənədir. Burada bir 6 yazacağım. Və hidrogen sayımı apara bilərəm. Hidrogen gördüyünüz kimi sol tərəfdə 6 dənədir. Onun ikisi burada var. Deməli, 4 çatışmır. Buraya 2 yazacağım. Oksigen atomların sayı 8, 18, o da 36 dənə sol tərəfdə oksigen var. 6, 18, bu da 2, 20. 8, bu da 8, 16, 36 elədir. Və bizdən burada nəyi soruşur?
reaksiyasında reduksiya edicinin və reduksiya məhsullarının əmsallar cəmini istəyir. Reduksiya edici, reduksiya edici. Oksidləşmə dərəcəsi artandır. Oksidləşmə dərəcəsi artan manqandır. Baxın, müsbət 2-dən müsbət 7-yə. Və biz sol tərəfdə 2 götürürük. Reduksiya məhsulları azalma məhsullardır. Yəni, oksidləşmə dərəcəsi azalan atomların sağ tərəfdə əmsallarını tapacaq. Reduksiya məhsulları oksidləşdiricinin gəldiyi yerdə. Oksidləşdirici, bax, bura və bura gəlib. Ona görə reduksiya məhsulu əmsalları cəmi 3 plus 2, onlar da 5, cəm də eləyəcək 7. Cavab olacaq 7. 95 eyni tipdir. 96-cı suala baxaq. Bu da sonuncu sualımız olacaq. Natrium 0, natrium müsbət 1, S müsbət 6, S mənfi 2. Deməli, baxın, burada biz sadə yol var idi, yadıca gəlirsə. Bir neçə izah da bunu demişdim. Natrium 0-dan müsbət 1-ə gəlir. Bu indeksi də nəzərə alsaq, 2 keçid var. S müsbət 6-dan mənfi 2-yə gəlib, 8 keçid var. Bunlar ixtisar geçsə, 1, 4. Çarpazlansa, 4 bura, 1 bura. Kükür, natrium oldu 8. Kükür də oldu 5 burada, 1 burada, 5. Hidrogen 10 dənədir, ikisi buradadır deyə 4 bura atırıq, 8 gəlsin, 10 olsun. Oksigen 20, 16 bu da 4, 20 dənə oldu. Və bizdən nə soruşur? Oksidləşdiricinin, oksidləşdirici azalan idi, əmsalı 5. Reduksiya edici artan idi, əmsalı, baxın, 8. Baxın, fikir verin, sol tərəfdən götürür ama əmsalları. Reduksiya edici və oksidləşdirici deyən də sol tərəfdəki əmsalları götürəcəksiniz. Suyun əmsalı da 4 olacaq. Yəni, burada uyğunluğu özünüz artıq qeyd eləyərsiniz. Bu izah videomuzda bu qədər. Növbəti izahda oksidləşmə reduksiya reaksiyalarının növlərin test izahını edəcəm. Hələlik bu qədər. Özünüzə yaxşı baxın. Çox sağ olun.